dostlarınıza göstərə biləcəyiniz sadə 10 sehir nömrəsi. Bu həyatda ən çox diqqət çəkən insanlar dostlarını təəccübləndirə bilmişlər. Siz də dostlarınızı təəccübləndirmək istəyirsinizsə, bu video tam sizin üçündür. Bu sehirbazlıq nömrələrini öyrənərkən həm əylənib, həm də dostlarınızı təəccübləndirə biləcəksiniz. Videoya başlamazdan əvvəl kanalımıza abunə olub paylaşa bilərsiniz. Başladıq. 10. Qaşıqla pulu yox etmək. Milyonistlərin ən çox sevdiyi istifadə edəcəyi əşya qəpik pullar və qaşıqdır. Bu iki əşyanın ayrı-ayrılıqda bir çox sehir nömrələri vardır. Bu dəfə ikisinin bir yerdə olan bir sehir nömrəsindən danışacaq. Çox sadə olan bu sehri siz də evdə edə bilərsiniz. Əsas məsələ bunu göstərərkən izləyiciləri tam yaxına buraxmaq lazım deyil. Təəccübləndirən, amma sadə olan bir fokusu göstərmək istəyirsinizmi? Bu fokusda ipi hamının gözü önündə kəsirsiniz, amma tək parça formasında göstərə bilirsiniz. Hiləsi çox sadədir. Əlinizdə gizlətliyiniz başqa qısa bir ip sayəsində bu fokusu çox məharətlə edə bilərsiniz. Hamının fikri sizin ipi kəsməyinizdə olduğu halda qısa ipi heç ağıllarına belə gətirməyəcəklər. Qəpik pulu keçirmək. Şüşədən qəpik pulu keçirmək sizə biraz qəliz gələ bilər. Amma bunun çox asan bir hiləsi var. Videoda gördüyünüz kimi sehirbaz 2 qəpik puldan və maqnitdən istifadə edərək bu fokusu məharətlə göstərir. Bu fokusda qəpiklər ikisi də eyni olmalıdır. Birini sol ovcunuzda saxladığınızda, digərini isə sonradan maqnitə yapışdırmaz. Qəpiyin maqnitə yapışmasından əmin olmalısınız. Yeddi. Suyu yox edən qutu hiləsi. Buyurun, hazırlanması və göstərişini çox asan olan bir fokus. Bu fokusu göstərmək çox asandır. Dostlarınızın bunu təəccüblü halda izləməsi çox əyləncəli olacaq. Videoda gördüyünüz kimi, kağız qutuya bir stəkan su tökürsən və su yoxa çıxır. Hilənin sirrini görüncə çox təəccüblənəcəksiniz. Baxın. 6. Boyundan ip keçirmə. İstifadə edəcəyiniz ipin qalın olması lazımdır. İpin boynunuza bağlayıb, sonra dartın. İpin boyundan açılıb çıxması çox maraqlıdır. Bu ipin açılması üçün düzgün düyüm vurulması lazımdır. Baxın. 5. Əldəki hər hansı bir əşyanı yox etmək. Bir çox sehirbazın göstərdiyi nömrələrdən də biri nəyisə yox etməkdir. Bu videoda da əlinizdə tutduğunuz kiçik bir əşyanın yox edilməsidir. Diqqətlə baxsanız, siz də bunu bacaracaqsınız. Suda üzən paketin hiləsi. Bir su butulkasına kiçik bir ketçup paketini istədiyimiz yerə hərəkət etdirə bilərik. Evdə eləyə biləcəyiniz sadə bir fokusdur. Butulkanı tutduğunuz əlinizdə aşağıdan sıxanda paket aşağı hərəkət edəcək. Buraxdığında isə yuxarı hərəkət edəcək. Baş parmağınızı dostlarımıza qayçı ilə kəsdirirsiniz. Bunun üçün bizə salfetka, yer kökü və qayçı lazımdır. Hilə yer kökünü salfetin içində yerləşdirməkdən başlayır. Yer kökü köhnə olsa da,
yumuşaklığı ile toxunduqda barmağa toxunuşa oxşayacaq. 2. Şarı partlatma iğnəsi. Bu videoda şara iğnəni batırdığında şar partlamayacaq. Siz de edersiniz de şar partlayar. Ama partlamaması için ne etməliyik? Bunun için yapışkan netdən istifadə edə bilərsiniz. Bu neti şarın en kalın yerine yapıştırmalısınız. Şarın arka tarafı hem kalındır, hem de gözü çarpmayan yerdir. Bir, qovan barmaq iğnəsi. Barmaqları nazik olan herkesin edə biləcəyi bir fokusdur. Sirrini öyrəndikdən sonra hemen bu fokusu dostlarınıza göstermek istəyəcəksiniz. Digərinizi göstərici barmağının üzərinə gətirən kimi barmağınız yox olacaq. İşin sirri isə o əldə barmaqla gözaldadıcı bir hərəkət etməkdir. Barmaq qovmadı, digər barmağın arxasına keçir. Nazik barmaqla bunu bir neçə dəfə məşq etdikdən sonra bacardığına əminəm.